Kironva.com.tr məxəməcilə bildirildiyi xəbər agentinin verdiyi məlumata görə son dəgən azərdiş şərtləri açıqlandı. Hər ailəyə 190 manat bir dəfəlik yardım bu şəxslərə veriləcək. Əyni kirayəli məskun biləli, evsizsiz, boğazı deşsizsiz, işi olmayan, evdə qalmayan, maaş almayan, pulu olmayan, nəfəs almayan, xəstəliyi olmayan, heç dəviznə almayan, heç kimdən geri qalmayan, namaz qılmayan, oruç tutmayan, salam almayan, maşını olmayan, su içə bilməyən, yemək yeyə bilməyən, adını yaza bilməyən, ən əsası sözünü deyə bilməyən şəxsləri şamil olunacaq. Qeydiyyat üçün e.gov.az saytına girib qeydiyyatdan keçə bilərsiniz.